həmişə sevgidən danışanda pərvanə və şam məsələsini gündəmə gətirirlər. Pərvanə şamı o qədər sevir ki, axırda özünü atıb onun içində yanır və eşqini, o qısa müddətdə eşqini belə bir üzə verir. Amma mənim başqa paralelliklər aparmaq imkanım da olub uşaqlıqdan. Həmişə düşünürdüm ki, yaz gəlir, ağaclar çiçəkləyir, çiçəkdən əvvəl xırda yarpaqlar çıxır və yarpaqlar sanki yerə baxıb həsrət çəkir ki, mən bir yerlə qovuşardım, yerdən çıxmışam, amma yerə qovuşa bilmirəm. Baxa-baxa gəlir, amma o həsrət daha böyük, daha da böyür, çünki getdikcə budaqlar yerdən daha yüksəyə qalxır və aradakı həsrət artır. Amma elə ki payız gəlir, yarpaq o həsrətə dözə bilmir, saralır və arzusuna çatır. Torpağa düşür və əriyir, torpağa qarışır. Bu sevgi bərpa olunur, belə deyək, başa çatır, tamamlanır. Pərvanədən fərqli olaraq yarpaq özünü həlak eləsə də torpağa, sevdiyinə qovuşur. Pərvanə isə qovuşur, yanır, düşür yerə. Ona görə də, bunu niyə görə dedim, bir payız günü Zaqatalada oldum, orada solmuş yarpaqları, belə deyək, payız yarpaqlarını çəkdim. Doğrudan da o torpağa nə xoş o varlığa ki, sevdiyinə qovuşur, sevdiyinə bir yerdə olur, onunla qaynayıb qarışır. Allah bizləri də, biz bəndələri də Allaha qovuşmağı nəsib eləsin, qismətimizə yazsın. Gəlin süjetə baxaq. Hər halda təsirli bir səhnədir. Thank you.